Batut gimnastikası üzrə 35-ci dünya çempionatına yekun vurulub. Paytaxtımızda keçirilən möhtəbər yarışda komandamız bir mükafat kazanıb. Təmsilçilərimizdən Mikhail Malkin gümüş medalı sahibi olub. 25 yaşlı gimnast təsnifat mərhələsində 75,200 xalla 3-cü yeri tutub. Bu nəticə ilə finala yüksələn Mikhail həlledici raundda 76,300 xalla gümüş mükafata gələrib. Qeyd edək ki, Mikhail Malkin 2018-ci il Avropa Çempionatının qalibidir. Əlavə edək ki, Bakıdakı 35-ci Dünya Çempionatında 33 ölkədən ümumən 266 gimnast yarışıb. Onlar 51 dəst medal uğrunda mübarizə aparıblar. İdmançılardan 160-ı batut, 63-ü tumbling, 43-ü isə ikili mini batut yarışlarında qüvvələrini sınayıb.